Hörmətli tamaşaçılar, əziz izləyicilər, Noruz bayramınız mübarək olsun. Bu qanlı qadalı günlərdə, xoflu günlərdə mənim sevimli tələbəm məharəti deyib gəldim Qobustan qəsəbəsinə. Dostlarım Qubadlı rayonunun Məliəhmədli kəndindən olan Hacı Cəfərqulu ilə. Ukrayna vətəndaşı olan, bizim universiteti bitirmiş, Lerişim Müzəzəmin kəndindən olan Akif Əliyevlə məharət balamızın, məharət qardaşımın, tələbəmin, sevimli tələbəmin bugün qonağıyıq. Biz evinə qonaq dəvətliyib. Məharət gözəl aşıldı. Həm bakalavr sistemini, bakalavr bölməsini qutarıb, həm də magistraturunu qutarıb. 2 ildə ona səhnə danışığından dərs demişəm. Çal oğul, çal! Söz ilə ölçülər yazanın boyu, Saz ilə bərabər ozanın boyu, Qaynayıb buğlanan qazanın boyu, Qapağa qədərdir, qapağa qədər. Hər vədə Tanrının yanındayam mən, Adəmin yaranış anındayam mən, Yaxşı bax, ağacın canındayam mən, Köhdən yol gedirəm, yarpağa qədər. Bu dünya içində nütüryandır haq. Haq yeri ucadır, gəl haqqa varaq. Başdan yuxarıda dayanar papaq. Gərək ucalasan papağa qədər. Məharə, sənin bu ocağında sənə ucalıq arzulayıram. Biz, sən tələb olanı da biz dost olmuşuq. Mən fəxr edirəm ki, 30 ilə yaxındır dərs deyirəm. Tələbələrim həmişə dost olmuşam. Onların gözünə dik baxmışam. Və ona görə də bugün sənin evindəyəm. Yardım gelsin. Baş sağlık geldi bu. Çağırıram uzaqlardan, haray darla, haray darla. Saçlarıma yağar oldu, qaray darla, qaray darla. Bir vəfaya könül verdim, cəfasını çəkdim, gördüm. Sizə deyiləsi dərdim, maray darla, maray darla. Yanar sadiq ağamalı, könlümdə eşqim məlalı. Ah sinənin qara xalı, kimə qaldı göray dağla, göray dağla. Məharət arzum budur ki, Novruz tonqalları Qarabağda yansın, üstülənsin. Bayramınız mübarək olsun.